Xəbər verdiyimiz kimi Şuşada 1-ci Beynəlxalq Kulinariya Festivalı keçirilir. Əməkdaşımız Ayşəm Rüstəmova da festival iştirakçıları sırasındadır və mütəmadi olaraq orada yaşanan ab-havanı bizə çatdırmağa çalışır və biz hazırda yenidən onunla birbaşa bağlantı yaradırıq. Bir daha salam Ayşəm. Şuşada mənim diqqətimi ən çox çəkən stendlərdən biri isə qazilərin stendidir. Bu stenddə çalışan insanlar 44 günlük vətən müharibəsinin iştirakçılarıdır. Orada qazi olmuş insanlardır və ona görə onların stendindən maraq bir başqadır və özlərinə müsahibə almaq, yaxınlaşmaq istəyirəm. Xoş gördük. Salam eləkim, xoş gəlmişsiniz. Sizin stendin fərqi nədən ibarətdir? Siz qazisiniz və ona görə də maraq bir qədər daha çoxdur. Stendinizdə nələr var? Şuşada bu cür iştirak etmək bu festivalda necə bir hissdir? Çox sağ olun, müsabiqə verilmiş. Çox gözəl bir hissdir, çox duyğulu bir hissdir. Çünki biz hamımız müharibə şəraitində olanda demək olar ki, bir 60 nəfərə yaxın aşbaz birləşib könüllü. Elə adamlar var idi ki, yaşları da çox idi, vayinkomatlar heç biri qəbul eləmirdi. Hamı könüllü olaraq yığışıb gəldi müharibəyə, borcumuzu verməyə. Və şükür Allah olsun ki, bu 44 günlük müharibədə biz Füzuli rayonundan başlamış, demək olar ki, bütün əksər rayonları gəzərək axırıncı dayanacağımız Şuşa oldu. Və biz yenidən bu Şuşa şəhərinə gəlməklə biz çox gurur duyuruq və sevinirik. Deyirlər, bir insan bir sahədə uğurludursa, hər sahədə uğurludur. Siz Qarabağ qaziləri olaraq Qarabağı işğaldan azad etməkdə çox böyük işlər gördünüz. Bugün festivalda da işləriniz göz önündədir. Əsasən nələr təqdim edirsiniz? Buradakı uğurlarınız nədən ibarətdir? Biz bugünkü menümüzda 60 nəfər qazi aşbazlar 44 gün müharibədə iştirak eləmişik. Ona görə düşündük ki, Qarabağ mətbəxi olaraq sini kebabdır. Qarabağ mətbəxinə aiddir. Şiş rəngi plovdur. O da Qarabağ mətbəxidir və Şuşa ilə də çox yaxınlığı var. Və ürək dolmasıdır. Və ürək dolmasının içi quyruqlandır. O ürək dolması tam Şuşa mətbəxinə aiddir. Yəni bizim qədim vaxtlarda da Şuşalılar onu daha çox kebab hazırlayanda hazırlayırdılar. Ona görə xidmətimizə görə düşündük ki, burada da belə fəaliyyət göstərsək daha məqsədə uyğun olar. Qürur hissi duyuruq. Həm bir müharibə iştirakçısı kimi. Həm də ki, bugünkü gün möhtərəm prezidentimizdən minnətdarlığımızı bildiririk ki, Ali Başkomandana bu şərəfi bizə nəsib etdi. Biz bugün öz torpaqlarımızda festival keçirib, orada Qarabağın canlanmasında bütün Qarabağ mətbəxini hazırlaya bilirik. Çox təşəkkür edirəm sizə ətraflı məlumata görə və bildirmək istəyirəm ki, biz həqiqətən sizdən fəxr edirik. Çox sağ olun, minnətdarım sizə, sağ olun. Və bizim yeməklərin dadına da baxsanız, çox məmnun olarım. Tamam, təşəkkür edirəm. Baxacaq. Biz hazırda iş başındayıq. Deyim ki, təamları isə qonaqlar dadmaqdadır və onların üzündən, gözündən, fikirlərindən bu mətbəx haqqında, bu stend haqqında razılıqları bilinir və biz bu razılıqları da sizə təqdim edəcəyik. Hələlik bizdən bu qədər, söz sizdə. Şuşada festival davam edir. Şuşada qonaqlar öz işlərini, öz necə deyərlər, bu təamları dadmaqla bu festivala öz tövhələrini verməkdədir. Çox qeyri-adi ab-u havadır və bu ab-u havanı sizə növbəti saatlarda da çatdırmaqda davam edəcəyik. Hələlik bizdən bu qədər. Təşəkkür edirik Ayşə, məhz bu gözəl ab-u havanı bizə çatdırdığınıza görə. ASTV Xəbər davam edir.